Saatlarımız 22:00-ı göstərir. Deməli, Real TV-nin efirində ilkin xəbər öz işinə başlayır. Qarşılaşdığı problemə çıxış yolu tapmayıb, bizə ümid bağlayanlar, ekrana yaxın əyləşin. Bugün də olduqca maraqlı və dinamik bir efir izləyəcəksiniz. Odur ki, yaxın dəqiqələr ərzində eşidib görəcəklərinizə qısaca nəzər salaq. Paytaxt Bakı COP29-a hazırlaşır. Ölkəyə xeyli sayda turist gələcək. Yaxşı, bəs onların taksi fəaliyyəti necə tənzimlənəcək? Məsələni ilkin xəbər araşdırıb. İki kəndin sərhətində yerləşən Şah İsmail Xətainin adını daşıyan küçənin isə problemləri saymaqla bitmir. Küçənin Şağan yoxsa Buzovna kəndinə aid olduğunu da biz araşdırdıq. Min bir əziyyətlə mənzil alanlar indi evlərinə çıxarış ala bilmir. İllərdir gözü yolda qalıb çıxarış gözləyən Hidayət N MTK sakinlərinin aqibəti necə olacaq? Nəsimi rayonunda 5 mərtəbəli binanın üstünə aşan 45 metrlik ağacdan xəbər var. Real TV-nin müdaxiləsindən sonra əraziyə ağır texnika cəlb edilərək ağac kəsildi. Beləliklə başladıq. Xəbər verildiyi kimi 11-22 noyabr tarixlərində ölkəmizdə beynəlxalq əhəmiyyətli tədbir COP29 keçiriləcək. Artıq bununla bağlı işlərə start verilib. Tədbirə gələcək qonaqların və turistlərin yerləşdirilməsindən tutmuş, tədbirlərin keçiriləcəyi məkanlara kimi hər bir şey nəzarətdən keçirilir. Yaxşı, bəs turistlərin nəqliyyatla hərəkəti necə olacaq? Bunu əməkdaşımız Ləman araşdırıb. Bir neçə ay sonra ölkəmiz nüfuzlu tədbir olan COP29-a ev sahibliyi edəcək. Bu çərçivədə müxtəlif sahələrdə çox şaxəli hazırlıq işləri görülür. Nəzərə alsaq ki, paytaxt Bakı 80 minə yaxın xarici qonağı qarşılayacaq. Həmin qonaqların şəhər ərazisində rahat hərəkətinin təmini üçün taksi sürücüləri ilə olan ünsiyyəti xüsusi önəm daşıyır. Hazırda vəziyyət necədir və noyabr ayına qədər hansı işlərin görülməsi nəzərdə tutulub, bugün bunları araşdıracağıq. Taksi sürücüləri ilə söhbətimiz zamanı aydın oldu ki, London taksilərinin sürücülərinə xarici qonaqlarla ünsiyyət üçün dil bacarıqları, davranış qaydaları barədə əvvəlcədən təlimlər keçirilir. Elə bu səbəbdən onlar bu mövzuda problem yaşamırlar. Lakin fərdi avtomobilləri ilə taksi fəaliyyəti ilə məşğul olanlar bir qədər çətinliklə üzləşdiklərini, şablon ifadələrlə dialoq yaratmağa çalışdıqlarını bildirdilər. Onlar məsələn biz nə istəyirlər, biz başa düşə bilirik də. Onlar getdikləri yerləri, hamısını başa düşürük. Düşmədiyimizdə navigatorla vururuq, aparırıq, düşürürük. Bir dəqiqə mən məsələn dərsə gedirəm. Məsələn, orada qonaqlarla rəftardır, necə lazımdır da, məsələn, onları bizə başa salırlar, eləyirlər. Bilmədiyimizdə elə öyrənirik. Hara gedirdik, onlar getdiyi yer məsələn ya otellərdir, məsələn, mollardır. O, hara gedirlər, biz apara bilirik. Yəni, məsələn, bu maşınları sürənlərin 95%-i deyərəm ki, hamısı bilir. Rus vətəndaşı olanda rus dilində danışırıq. Xarici vətəndaşı olanda yəni ingilis dilini bilirəm, yəni normal danışıram, yəni başsallıq bir-birimizi başa düşürük. Mən əvvəl baş taksidə işləmişəm. Yəni orada kursa gedərək öyrənmişəm onu hamısını. İstəyirəm ki, təlimlər keçirilsin. Yəni biz də o dilləri bilək, onlarla danışaq, ünsiyyət quraq. Bəs belə normalda xaricilər gələndə onlarla necə ünsiyyət yaradırsınız? Proqramda yazılış var da, yazılarla həll edirik yalnızca. Gəlib götürürük, aparırıq, vəsə. Yəni yazı yolu ilə ünsiyyət yaradırsınız? Bəli, bəli, bəli. Dil olaraq az bilirəm ingilis dilini. Rus dilini rus dili müəllimiyəm, yəni bilirəm. Türk dilini də bilirəm. Yarı türk, yarı azərbaycanlıyım. İngilis dilini az bilirəm, ona görə biraz çətini çəkirəm heç nə. Danışığından bir bəzi sözləri bilirəm. Onda anlayıram ki, nə demək istəyir, mən də götürüb gedirəm, də yönəldirəm. Mövzu ilə bağlı müraciət etdik Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə. Qurumun mətbuat katibi Tural Orucov bildirdi ki, sürücülərin xarici dil bacarıqlarını taksi şirkətləri müəyyənləşdirir. Aynanın təlim tədris mərkəzində taksi minik avtomobillərinin sürücüləri üçün etik davranış qaydaları və avtomobil nəqliyyatı ilə sərnişin daşımalarını tənzimləyən normativ hüquqi aktlara dair xüsusi hazırlıqlar keçirilir və bu hazırlıqlar 4 gün davam edir. 3 günü nəzəri, 1 gün isə praktiki dərslər olur. Daha sonra isə qiymətləndirilmə aparılır. Təlim proqramında sürücülərin dil bilikləri tədrisi və ya təkmilləşdirilməsi nəzərdə tutulmayıb. Əlbəttə ki, xarici dil bilmək sürücünün üstünlüyüdür. Onların xarici dilləri bilməsi taksi şirkətlərinin
şirkətləri tərəfindən müəyyən edilir və belə sürücülərin uçotu məhz şirkətlərdə aparılır. Tural Orucov onu da qeyd etdi ki, dil biliklərinin artırılması ilə bağlı taksi operatorları tərəfindən zəruri tədbirlərin görülməsi nəzərdə tutulur. Bakının qədim kəndləri olan Buzovna və Şağan kəndlərini yəqin ki, hər biriniz tanıyırsınız. Onları birləşdirən təkcə qonşu kəndlər olması deyil, həm də küçələrdir. İki kəndin düz sərhəd ərazisində yerləşən Şah İsmail Xətai küçəsinin tam hansı kəndə aid olduğu məlum olmadığından problemlərin məngənəsində itib batır. Sakinlər bilmir, problemlə bağlı Buzovna bələdiyyəsinə üz tutsun, yoxsa Şağana. Məsələni Zeynəb araşdırıb. Ətraflı reportajı izləyək. Deyəsən taksi gəlsin, taksi gəlir yolun başında asfaltda durur, o yolun başında saxlı uşaqlı uşaq yerdir. İndi bir yaydın, bunun yağışı var, qarı var. Bu məhlənin o başdan 100 metr qabaqda çıx təkiblər, buradan ev uyanırıb yaşayış yoxdur. Bura Xəzər rayonunun iki böyük qəsəbəsini, Buzovna və Şağan qəsəbələrini ayıran Xətai küçəsidir. Xətai küçəsinin sakinləri illərdə anlaya bilmir, nə xəta edib ki, problem içində itib batırlar. Əsas magistrala birləşən bu küçə ilə kəsişən digər küçə də eyni adı daşımaqla yanaşı, eyni taleyi də bölüşür. Yəni, bu problemli küçənin adı da Şah İsmail Xətainin adını daşıyır. Ümumi uzunluğu 2 kilometrdən az olan çarpaz yollar salınan gündən heç vaxt asfaltlanmayıb. Nə qrup yaradıbsa, sakinlər öz vəsaiti hesabına edib. Geridə qoyduqları palçıqlı qışı hələ də unuda bilməyən şikayətçilər yayda onları gözləyən toz torpağa qərq olmaq istəmir. Nə gələnimiz, nə gedənimiz, nə bir yas yerinə gələn gəlir, nə bir toya gələn gəlir, nə bir uşağı məktəbə apara bilər. Çox pis vəziyyətdəyik. Yağış da yağanda gölməçə heç yaxın durmaq olmur. Birinin bir xəstəsi olsun, qucağında aparacaq. Skora gəlmir ki, pisdir yol. Kərif dayanır asfaltda, məscidin yanında. Təbii ki, heç vaxt təmir olunmayan, asfalt üzü görməyən küçədə işıqlandırmadan söz açmağa belə dəyməz. Hər iki zəncirvari problemlə bağlı dəfələrlə aidiyyatlı qurumlara müraciətlər olunub. Lakin yol iki qəsəbənin ətrafındakı sərhəd küçə olduğundan hər iki qəsəbə bələdiyyələri məsuliyyəti digərinin üzərinə atır. Nəticə etibarı ilə problem illərdir elə problem olaraq da qalmaqdadır. Qəbristanlığa gedən yolda da analoji problem yaşandığından sakinlər ölülərini qoyub öz günlərini ağlayırlar. Nə tökülübsə yolları ancaq cəmaatın zəhməti ilə, pulu ilə tökülüb, o da tezliklə yağış yağacaqdır, sökülüb dağılıb gedir. Xətai küçəsi bu tərəf Buzovnadır, bu tərəf Şaqandır. Bu arada qalıb. Əsas baş yolda budur. Odur çökəyətə fikir versiniz, o çökəyət asfalt var. Amma burada yoxdur, bura çəkməyiblər. Ən azı asfaltdan elə pirəcən çəkilsə bu asfalt bizim üçün çox münasib olar. Biz də sevinərik. Çəkiliş zamanı ortaya çıxdı ki, sən demə özü kimi problemləri də kəsişən küçələrdə daha bir problem zənciri var. Necə ki, ətrafdakı küçələrin abadlığından Xətai küçəsinə pay düşməyib, eləcə də bu ərazi su təchizatından da məhrum qalıb. Sakinlər deyir ki, dörd bir yanımızda su xətləri çəkilib, qonşu evlər sayğaclarla təmin olunub. Bizsə gündəlik istifadə etdiyimiz içməli suyu ya pulla alırıq, ya da su maşınları ilə təmin edirik. Belə də su yoxdur. Oradan da bu yaxın yerə qədər orada var, bir də bu yolun aşağı görünən hissəsində su aşağı gedir. Bir bu hissədə yoxdur. Yenə bu çarpaz küçədə yoxdur? Yoxdur, yox. Hələ də quyu suyundan, şambolardan istifadə etməyə məhkum olduğundan şikayətlənən sakinlər digər yandan sağlamlıqlarının təhlükədə olduğunu deyir. Belə ki, illər əvvəl qazdırdıqları su quyusu və şamboların məsafəsi yaxın olduğundan artıq təmiz su və çirkab bir-birinə qarışır. Sakinlərin sözlərinə görə küçə boyunca əksər evlərdə bu vəziyyət hökm sürür. Açığı Xətai küçəsinin sakinləri problemlərinin həddən artıq çox olduğunu deyir. Amma sadalanan problemlər onlar üçün ən dözülməz həddədir. Odur ki, şikayətçilərlə söhbətimi yekunlaşdırıb, yollandım Xəzər rayon icra hakimiyyətinə. İcra başçısı aparatının şöbə müdürü Şahin İskəndərovla söhbətimizdən məlum oldu ki, həmin başı bəlalı küçələr yeni adı ilə Buzovna küçəsi 59-60 adlanır. Adından da məlum olduğu üzrə yol Şağan qəsəbəsinin yox, Buzovna qəsəbəsinin balansındadır. Tərəfimizdən həmin əraziyə baxış keçirilmiş və istismara yararsız olan yolun uzunluğunun 1600 metr olduğu müəyyən edilmişdir. Məsələ ilə bağlı tərəfimizdən müvafiq təkliflər hazırlanmış və aidiyyət üzrə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə təqdim edilmişdir. Məlumat üçün nəzərinizə çatdırıram ki, cari il ərzində həmin ərazidə küçələrin işıqlandırılması da nəzərdə tutulmuşdur.
Şahin İskəndərov küçənin su təchizatı probleminə də aydınlıq gətirdi. Həmin ərazinin müəyyən bir hissəsində şəbəkə mövcuddur. Şəbəkənin genişləndirilməsi ilə bağlı rayon icra hakimiyyəti tərəfindən Azərsu Açıq Səhmdar Cəmiyyətinə ünvanlanmış müraciətlərə cavab olaraq qurumun rəsmiləri tərəfindən bildirilmişdir ki, Buzovna qəsəbəsi ərazisində içməli su təchizatı şəbəkəsinin genişləndirilməsi ilə bağlı müvafiq layihə təklifləri hazırlanmışdır və qeyd olunan işlərin icrası cəmiyyətin tədbirlər planına uyğun olaraq mərhələli şəkildə həyata keçiriləcəkdir. Azərsu Açıq Səhmdar Cəmiyyətindən aldığımız cavab da eyni oldu. Qurumun mətbuat katibi Anar Cəbrayıllı bildirdi ki, sözü gedən ərazinin gələcəkdə su xətləri ilə təmin olunması plana salınıb. Həmin ərazidə vətəndaşlar ya quyu sularına və yaxud da ki, maşınlara daşıma sularından istifadə edirlər. Və Abşeron yarımadası üzrə baş plana əsasən gələcəkdə Şahan qəsəbəsinin hər bir küçəsində mərkəzləşdirilmiş həm su, həm də kanalizasiya infrastrukturunun yaradılması planlaşdırılır və burada dövlət investisiyaları hesabına mərhələli şəkildə icra olunacaq. Hər iki qurumdan aldığımız cavablar ümid verici olsa da, təəssüf ki, problemlərin aradan qaldırılacağı dəqiq tarixi öyrənə bilmədik. Sakinlər isə verilən vədlərin yerinə yetiriləcəyi günü biraz da gözləməli olacaq. Elə bax bu yerdə sizə qaynar xəttimiz olan 055-510-0202 nömrəsini xatırladım. Sosial problemləriniz, həmçinin qarşılaşdığınız yanğın, qəza və qətl hadisələri ilə bağlı günün 24 saatı bizə məlumat verin. Problemlərinizi operativ şəkildə işıqlandırıb, həllinə nail olmağa çalışacağıq. Amma bir faktı da unutmayın ki, bizim operativliyimiz siz tamaşaçılardan asıldı. İlkin xəbərə baxırsınız. İndi isə sizə vaxtı ilə min bir arzu istəyi ilə ev alıb, özünə yurd yuva quranların çıxarış həsrətindən danışım. Təbii ki, yenə də bitib tükənməyən MTK və sakinlərin mübahisəsindən danışacağım. Deməli, Xətai rayonu Seyid Əzim Şirvani küçəsində Hidayət N MTK 2010-cu ildən sakinləri evlərlə təmin etsə də, amma nədənsə çıxarışı vermək işləri yubanır. Məsələni araşdıran zaman başqa məqamlar ortaya çıxıb. Reportaj izləyək. Yəni, bu qədər sakinlər bu adamla bacara bilmir. 18 ildir bina verilib fəaliyyətə, 18 ildə heç kəsə də kupça verilməyibdir. Bütün qurumlara şahid olduq. Kim də şahid edilir, şahid edənlər də ki, harda xəbər tutur. Gördüyünüz bu hayküyün səbəbi onlarla insanın yaşadıqları evlərinə çıxarış ala bilməməsidir. Deməli, nə az nə çox düz 14 il əvvəl min bir istəklə ev alıb özünə yurd yuva edənlərin nə hikmətdirsə evlərinə çıxarış almaları gecikir. Proses bugün sabah deyilə-deyilə gəlib düz 14 ili ötüb. Söhbət Xətai rayonu Seyid Əzim Şirvani küçəsində yerləşən Hidayət N MTK-dan gedir. Müsahiblərim deyir, evimizin hələ də gəlib çıxmayan çıxarışını gözləmək gözümüzün kökü saralıb. Uzun illərdir çıxarışsız evdə yaşamaları onları ciddi narahat edir. Gedirik, deyirik ki, ay Vinera xanım, bizə çıxarış ver bizim liftimizə. Deyir ki, sizi hələ belə də canınızı alacağım. Bax, belə də deyir. İndi də bax, xəstə adamam, mən öldüm, sabah mənim uşağım düzdə qalacaq. Və çıxarışım yox, bir şeyim yox. Adıca bir dənə müqavilədir. Küpçə tələb eləyirik, bizim kağızımız olsun. 5 gündən sonra 74 yaşım var, öldüm, qalacaq evim havada. Nöş qalsın, mən də zəhmət çəkib almışam, nəvəmə baxışlayım, qızıma baxışlayım. Müsahiblərimin təbirincə desəm, Venera xanım atda olub, sakinlər piyada. Binanın problemi tək çıxarışsız mənzillərinin olması ilə yekunlaşmır. Cəmi 14 ilin binasının liftinin qəzalı olması da sakinləri narahat edən digər problemdir. O günlər içində bir nəfər qadın qaldı, inanın ki, 5 dəqiqədə artıq qalsaydı ölmüşdü qadını. MTK sədri də gördü, böyründən keçdi qadının. Çox əziyyət çəkirik, aylarla, illərlə. Hər gün liftimiz xarab olur, tez-tez xarab olur, qırılır. 40 günlərlə işləmir. Sakinlərin bitib tükənməyən şikayətlərini dinlədikdən sonra Hidayət N MTK-nın sədri olduğu bildirilən Venera Rüstəmovanın işlədiyi ofisə yaxınlaşdıq. Venera xanım sözə ilk əvvəl lift məsələsindən başladı. Bildirdi ki, bina 14 il əvvəl inşa olunaraq sakinlərə təhvil verilib. Onlar da öz aralarında məhdud məsuliyyət cəmiyyət yaradaraq sakinlərdən birini sədr seçiblər. Həmin sədrdə kommunal problemlərin həlli ilə məşğul olmalıdır. Bugünkü gün idarə heyəti, idarəçilik onların əlindədir, evimcə kimi. Yəni, kommunal yığımı onların əlindədir və liftin işləyib işləməməsi onların
səlahiyyətindədir. Mən liftin pasportunda, lifti də, yəni MMC kimi mən onlara idarəçi yollarda olduğuna görə təhvil vermişəm. Amma bugünkü gün yenə də hansısa xərcləri mən tərəfdən ödənilir. Qarajı, məsəl üçün, su yığılmasından bağlı, orada kommunal yığırlar və kanalizasiyayla bağlı Azərsuya pul ödəmirlər. Min neçə çek də var da, hamısının ödənişli durur. Onu mən ödəmişəm, bunlar kommunal yığa-yığa. Sakinlərin yuxarıda krişaları, mənim işə başlayanda burada fövqəladən iradlarla bağlı. Sakinlər gəldi ki, evimizə su damır. Mən ustaları, fəhlələri göndərdim. Krişada bütün o işləri, haradasa bir 5 minə yaxın pulumuz çıxdı. Amma kommunal onlar yığır, pulu mən tökürəm, bu işləri görürəm. Hansı ki, idarəçilik onlarda da onlar eləməlidir, eləmirlər. Lift adından 100 manatdan pul yığdılar, liftləri qərəzli şəkildə dayandırdılar. 24 min pul eləyir, 240 mənzildir, təsəvvür edin. Hələm obyektlərdən də pul yığırlar. Ortaya heç bir şey çıxmadı. Çıxarış məsələsinə gəldikdə isə MTK sədrinin cavabı belə oldu ki, problemin köklü şəkildə həll edilməsi üçün işlər artıq yekunlaşmaq üzrədir. Binanın çıxarışla təmin olunması, yəni istismara qəbul edilməsinə çox az müddət qalıb. Sadəcə bunlar qarşı tərəfdən asılıdır ki, çəkilsinlər, bizə mani olmasınlar, biz sakinlər bina iki hissəyə bölünməsin, bu münaqişə dayansın və biz çıxarışımızı alıq. Yəqin ki, şikayətçi olan sakinlər deyilənləri və verilən vədləri eşitdilər. Odur ki, çarə çıxarışların veriləcəyi günü gözləməyə qalır. Əks halda vəziyyət heç də ürək açan olmayacaq. Xatırlayırsınızsa, sizə Nəsimi rayonunda 5 mərtəbəli yaşayış binasının üstünə aşan və sakinlər üçün ciddi problemlər yaradan hündürlüyü də nə az nə çox düz 45 metr olan qovaq ağacından danışmışdıq. Bugün problem Real TV-nin müdaxiləsindən sonra öz əllini tapıb. Ötən buraxılışlarımızdan birində Nəsimi rayonu 4-cü mikrorayon Əli İskəndər İskəndərov küçəsindəki bu təhlükə saçan nəhəng ağacı sizə göstərmişdik. Real TV-nin Bakı Şəhər İcra Hakimiyyətinə müraciətindən dərhal sonra Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin briqadası tərəfindən bu nəhəng ağac kəsilərək götürülür. Belə operativ surətdə bu məsələnin həll olunmasına görə birinci Real TV-yə, ikinci də ki, Yaşıllaşdırma Təsərrüfat Birliyinin əməkdaşlarına minnətdarlığımı bildirirəm və bizə kömək etdiklərinə görə onlara öz təşəkkürümü də bildirirəm. Həqiqətən də sevindirici haldır. Əsas odur ki, bundan sonra həyəcan keçirtməyəsiniz. Bəli, əsas odur ki, həyəcan keçirməyəcəyik. Valla gözəl, çox gözəl, heç ağla gəlməyən hadisəni siz elədiniz. Sağ ol qızım, 3-4 gün arasında siz bu açmış ağacı buradan sıradan çıxardırsa Allah sizə razı olsun. Bina mənzil kooperativ fonduna aid olduğundan bu ağac əslində xüsusi müqavilə əsasında, yəni qarşılıqlı müqavilə əsasında ödənişli olaraq götürülməlidir. Lakin vətəndaşların təhlükəsizliyi müraciətini nəzərə alaraq, xüsusi texnikanı da biz cəlb etmişik, bu ağacı ona görə də öz imkanlarımız daxilində qəzanın nəticələrini aradan qaldırırıq. Cavanşir müəllim, kəsilən ağacın hissələri bəs necə daşınacaq? Kəsilən ağac yerində qalmayacaq, tərəfimizdən götürüləcəkdir. Kiçik hissələrdə kommunal təsərrüfat verilik tərəfindən süpürülərək təmizlənəcək sahə. Belə, bugünlük bizə ayrılan vaxt burada başa çatdı. Siz isə unutmayın ki, problemlər hər zaman var. Onlardan çıxış yolunu isə biz göstəririk. Verişimizin təkrarı növbəti gün saat 13:30-da olacaq. Sizinlə mən idim, İlkin Abbas. Salamat qalın.